Bakı-Quba yolunun 147-ci kilometrliyində yol nəqliyyat hadisəsi baş verib. Qalanyus.com xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Qubanın Vəlvələ kəndi ərazisindəki Vəlvələ çayı üstündə yerləşən körpünün nasazlığına görə avtomobil çaya aşıb. Hadisə zamanı avtomobilə ciddi ziyan dəyib. Xəsarət alan sürücü xəstəxanaya yerləşdirilib. Həmin görüntüləri təqdim edirik.